Ermənistanın baş naziri Nikol Paşinyan bir daha bəyan edib ki, dünyanın kəsişməsi layihəsi bu marşrutların keçəcəyi ölkələrin suverenliyi və yurisdiksiyası prinsipi əsasında bütün regional kommunikasiyaların açılmasına yönəlib. O, İstanbulun erməni icması ilə görüşündə Zəngəzur dəhlizi və ya Turan dəhlizi ilə bağlı çaxnaşma salmamağa, manipulyasiyalara boyun əyməməyə çağırıb. Bizim məntiqimizi, hədəflərinin Turan olduğunu deyən, həyəcan təbili çalan ermənilərin məntiqini başa düşə bilmirəm. Amma gəlin başa düşək nə istəyirlər. Onlar Ermənistanın ərazisindən keçmək istəyirlər, yaxşı keçsinlər. Bu pisdir. Biz özümüz bunu dünyanın kəsişməsi layihəsi kimi təklif edirik. Bizə deyirlər ki, şimala, cənuba, şərqə getmək istəyirik. Biz də onlara deyirik ki, gedin. 21-ci əsrdə sərhədləri bağlı olan bir ölkə təsəvvür edin, Ermənistanın baş naziri bildirib. Eyni zamanda Paşinyan təkrar edib ki, Zəngəzur dəhlizi olmayacaq, sülh yollarının kəsişməsi olacaq. Onun sözlərinə görə bu marşrutların qarşılıqlı hörmət, suverenlik və ölkələrin yurisdiksiyası əsasında fəaliyyət göstərməsi deməkdir. Baş nazir eyni zamanda sülh yollarının kəsişməsinin açılacağı təqdirdə Azərbaycanın bunu Zəngəzur dəhlizinin açılışı kimi şərh edəcəyinə hazır olmağa çağırıb. Videomuzu bəyəndinizsə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.